sizin gönderdiğiniz nümayəndələr hamısı sizə yalanı ifadə verir. Sizi xalqı pis vəziyyətə salır. Korrupsiya yaradıblar burada. Rüşvət xoru baş alıb gedir. Bu camada hara baxırsın bəsiz? Kanalımıza müraciət edən Saatlı sakini İman İmanov 15 ildən çoxdur ki, susuz qaldığını bildirir. O bununla bağlı icra hakimiyyətinə dəfələrlə müraciət etsə də heç bir nəticə əldə etmədiyini deyir. Şikayetçi iddia edir ki, rayon icra hakimiyyəti sakinlərə şiddət göstərir. Bizim düz 15-16 ildir həyətimizə su gəlmir, ağaclarımız yanır, pis vəziyyətdə yaşayırıq. İcra hakimiyyətinə neçə dəfə müraciət eləmişik, deyib su gələcək, gəlmir, həyətlərimiz yanıb, ağaclarımız yanıb, pis vəziyyətdə yaşayırıq, hal-hazırda inləyənəcən, çoğulun barqaqlarda işləyir, pres yığır, 10 min presin yığır, hal-hazırda qanunun çərçivəsində onlara sosiali düşür, onların ikisinin hərəsinin iki uşağı var, bir otaqda yaşayır, hal-hazırda onlara sosiali vermirlər, nəyin əsasında vermirlər, ancaq kalustoklar, hal-hazırda varlıların balalarına, qapısında heyvanları olan, maşınları olanların hamısının onlar sosiallar. Nəyin əsasını? İlham Quliyevada onun mavinlə deyib ki, arxanologiyana hər şey düzələcək, heç bir nəticə verməyib. Mən də indi üzümüzü tutub, biz kimə müraciət edək ki, bizə köməklik eləsin? Han Əliyev, biz sizə qoanırdıq ki, siz bizim çətin gündə bizi gəlib bu bəladan qutarasın. Bizim Saatlı rayonunun birinci mavini İlham Quliyev, hal-hazırda neçə dəfə qadınlar gedib içəri, orada basıb döyüb, kişiləri basıb döyüb, evdən çıxardıb. Nə tərdim, çox ləqəsiz sözlər deyir. Bir dənə İlham Quliyevin ötəsindən gələ bilmirsiniz. Mehriban Əliyev, sizə üzümü tutub deyirəm. Gəlin yoxlayın kəndi, görün bu kənd nə gündədir, zahmat nə gündədir, zahmatın evində qazanı qaynamıyor. Qabağında bastı bir qadın xeylağını tutdu, qoluna itələ-itələ çıxartdı. Bir dənə qolu şikaz. O hal-hazırda həmin adamda yaşayır bir dəqamdır. Əgər lazımsa gedəyin həyətində göstərəm. O bastı döydü orada. O da dedi ki, mənim uşağımı xəstədir, böyrəyə yoxdur, mən devlətdən yardım istəyirəm. Ona görə də bastı, verdi başını gözünü yumruğunu ağzına, onu döydü, çıxartdı, atlar qırağa, cırağa hakimiyyətini.